alınmıyorsun. Allah rahmet eylesin. Gel ricam. Bayrağı bayraq edən üzərindəki qandır, torpaq uğrunda ölən varsa vətəndir. Bu misralar illərdir Azərbaycan xalqının yaddaşında qalıb və belə də olacaq. Bugün 27 sentyabr 2-ci Qarabağ döyüşləri zamanı şəhid olan oğullarımızın anım günüdür. Düz 2 il əvvəl bu qəhrəman şəhidlərimiz öz qanları ilə bir ömür silinməz tarix yazdılar. Anım günündə Şirvan şəhər icra hakimiyyətinin başçısı və əməkdaşları, hüquq mühafizə orqanları, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak edib. Sağ olun, Allah razı olsun. Siz nə olursunuz? Allah rəhmət eləsin. Bu uşaq siz sağ olun, ki, övrət verirsiniz. Çox sağ olun. Bu günləri anım günüdür. Mən də bir valideyn olaraq gəlmişəm şəhidlərim zanbağa. Allah bunlar rəhmət eləsin. Allah bunların yerini cənnətlik eləsin. Bunlar qardaş tarixi yazıblar. Allah'a and olsun. Nə bilim, bunlar haqqında söz tapıb deyə bilmirəm. Bizim uşaqlar tarix yazan evlatlarımız tarix yazdılar. 300 il, 500 il tarixi bizim uşaqlar yazdılar. Əsrlərlə torpaqlarımız zəbt olunub. Bizim uşaqlarımız həmən zəbt olunmuş torpaqları aldılar və tarix yazdılar. Allah barlarımızın məqamını cələsin, yerini cənnət eləsin. Günləri sentyabr ayının 27-si müharibənin 2-ci il dönümüdür. Çox acı günlərdir. Bir gün, iki gün ballarımızın çoxu sağ idi, həyatda idi. Bir gün ancaq biz məzərdaşlarına yalvara-yalvara il dönümün qeyd edirik. Allah mənfur düşmənlərimizi məhv eləsin, yer üzündən silsin. Xalqımıza, millətimizə əmnamanlıq nəsib eləsin. Cavanlarımızı qorusun, ordumuzu qorusun. Qələbə qazandılar. Amma özləri görmədi. Qələbəni görmədilər. Məqamları ucalır. Şəhiddir də, mənim üçün ağır dərddir, danışa bilmirəm. Allah sizə ömür versin, sağlam can versin. Mən 30 ildir ağır dərdi çəkirəm. Şəhidlərimizin ruhlarının xatirəsinə, müharibədə iştirak edənlərin şəhid olanların hamısının ruhları şad olsun deyə anım günü kimi deyilir. Bugün bizim için bir qeyrət günü. Bugün bizim böyük zəfərimizin başlanğıc günü. Sizli bizli hər birimiz əsgər oldu və bizim işğalda olan torpaqlarımızı azad edir. Saat 12:00-da şəhidlərimizin əz xatirəsi yad edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.